Hər kəsə salam, kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Öncədən təşəkkürlər. Bakının Nəsimi rayonunda atışma olub, 3 nəfər qüllələnib. Axar Ax xəbər verir ki, hadisə Səməd Quruğun küçəsində Görüş restoranının önündə qeydə alınıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən saytımıza bildirilib ki, məsələ ilə bağlı araşdırma aparılır. Yaxın vaxtlarda ictimaiyyətə əlavə məlumat veriləcək. Bakı Dövlət Sirkinin yaxınlığında baş verən hadisə ilə əlaqədar təbibin tabeliyindəki Bakı şəhəri təcili və təxirə salunmaz tibbi yardım stansiyasının briqadaları əraziyə cəlb edilib. Bu barədə axar. Azda təbibdən bildirilib. Hadisə ilə bağlı əlavə məlumat veriləcək. Qeyd edək ki, sözü gedən ərazidəki görüş restoranının önündə atışma olduğu, 3 nəfərin xəsarət aldığı bildirilir.